Sosial şəbəkələrdə profil yaradaraq narkotik vasitələrin qəbulunu təbliğ edən videolar yayan 2 nəfər saxlanılıb. Baş narkotiklərlə mübarizə idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində Instagram sosial şəbəkəsində özünə məxsus səhifə yaradaraq narkotik vasitələrin təbliği ilə məşğul olan Ayşən Atakişiyeva və onun tanışı Kamran Cəfərli tutulub. Həmin şəxslər ifadələrində sosial şəbəkələrdə narkotik vasitələrin qəbulunu təbliğ etdiklərini etiraf ediblər və əməllərindən peşman olduqlarını bildiriblər. SC96 Instagram səhifəsi mənə aiddir. Cəfərli Kamran Rasimoğlu ilə dünən Instagram səhifəmdə açdığım canlı yayına görə hamıdan üzr istəyirəm. Dünən gecə sərxoş olmuşam. Qeyd edək ki, bu şəxslərin yaydığı videoda güya Kamran Cəfərlinin Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaş olması barədə düzgün olmayan, özündə həqiqəti əks etdirməyən qeydlər də yerləşdirilib. SC96 profilində Atakişiyə var. Ayşən Nadir qızına məxsus olan profildə canlı yayımda xoşa gəlməz hallar baş veribdir. Qeyd edim ki, mən polis əməkdaşı deyiləm. Bu vəziyyətə görə Azərbaycan xalqından üzr istəyirəm. Sosial şəbəkə istifadəçilərinə də narkotik maddələrindən uzaq durmağı tövsiyə edirəm. Saxlanılan şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib və qərar verilməsi üçün məhkəməyə təqdim edilib.